Mart, April, May. Ama ayın 22-sində də ki, axırıncı evlərdə burada daş çəkilir. Xaçmazın İlxıçı kənd sakini Həmzə Məmmədov bildirir ki, sahibi olduğu fərdi yaşayış evinə qaz xəttinin çəkiliş prosesində bəzi problemlərlə üzləşib. Onun sözlərinə görə kəndin qazlaşdırılması ilə bağlı layihə icra olunan zaman evi hazır tikilmiş vəziyyətdə olub. Lakin sahibi olduğu fərdi yaşayış evi layihədən kənarda qalıb. Sonra gedib idarələrə müraciət edəndə də mənə dedilər ki, artıq layihə üçün pul köçürmək lazımdır, hansısa layihə hazırlanmalıdır. 2016-cı ildən başlanıb ödənişlər. 2016-cı ilin hardasa iyul aylarında hardasa qaz gəlib. Yəni 2016-nın may ayında hələ də qaz çəkilişləri gedirdi kənddə. Məsələ ilə bağlı Xaçmaz Regional Qaz İstismar İdarəsinə müraciət etdi. Baş mühəndis Əli Baba Əliyev bildirdi ki, layihənin icrası zamanı evin istismara tam hazır olması mümkündür. Lakin evdə yaşayış olmadığı halda qaz xəttinin çəkilişi aparılmır. Bəs yeni tikilmiş evlərin sahibləri sənədləşmə prosesini necə həyata keçirməlidir? Qaz İstismar İdarəsindən regional idarəyə və yaxud da ki, hazırda elə Qubamızda asan xidmət var, axsan xidmətə müraciət edir. Orada xüsusi bölmə var ki, bu işlərin məsələn qaz idarəsi və rüsum ödəyəndən sonra, yəni o layihə təqdim edib, sənədə təqdim olundan sonra nümayəndələr gəlir, regional idarədən nümayəndələr gəlir və həmin deməli qaz çəkəcək binaya və yaxud da evə nəzarət edir ki, doğrudan da bu ev yararlıdır, yəni qaz çəkilməsi üçün yəni bir təhlükəsi yoxdur. Mütəxəssis Rəşid Mahmudov bildirir ki, xüsusilə evin daxilinə qaz xətləri çəkilərkən işin peşəkarlarına müraciət olunmalıdır. Mətbəxdə çəkiliş zamanı orada elektrik xətlərindən, orada deməli elektrik açarlarının ən azı 25-50 sm məsafədə olmalıdır. Daxildə bütün qaz boruları rənglənməlidir ki, bu rənglənmə nə üçün? Həm borunun keyfiyyət istifadə müddətini uzadır, həm də ki, hər hansı bir nasazlıq olarsa istəyəsiniz qaz xaricə deməli axdıqda istəyəsim orada ləkə yaranır, bu ləkə ən azı bunu görməkdir. İmumi mənzərədən göründüyü kimi ev tikintisi ilə yaşayış məntəqəsinin qazlaşdırma prosesinin eyni zaman kəsiyinə düşməsi evin qazlaşdırılması üçün əsas ola bilməz. Yalnız evdə yaşayış olduğu halda layihəyə qoşulmaq olar. Əks halda dövlət rüsumu ödənilməlidir.